أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Biz hər bir insanın əməlini öz boynundan astıq. Qiyamət günü isə açıq vəziyyətdə qarşısına qoyulan kitabı ona göstərəcəyik. Hər kəsin kitabı qarşısına qoyulacaq və sən günahkarların orada yazılmış olanlardan qorxduqlarını görəcəksən. Onlar deyəcəklər, vay halımıza, bu necə bir kitab imiş? O nə bir kiçik, nə də bir böyük günahı buraxmadan hamısını sayıb yazmışdır. Onlar etdikləri əməlləri öz qarşılarında görəcəklər. Rəbbin heç kəsə haqsızlıq etməz. Həqiqətən ölüləri dirildən, onların bu dünyada törətdiklərini və tərk etdiklərini yazan bizik. Biz hər şeyi açıq aydın yazıda qeydə almışıq. Hər bir kiçik və böyük əməl yazılmışdır.